Elbette böyle bir seferin baş tutması hesab edirəm önemlidir. O mənada ki, bir müddət bundan əvvəl Azərbaycanla Amerika Birleşmiş Ştatları arasında bir gerginlik var idi və bu gerginliğin əsas səbəbi də Amerikanın son dövrlər apardığı siyaset idi. Hər birimizə məlum olduğu kimi biz son hərbi tədbirlərdən sonra torpaqlarımızı azad etdikdən sonra Amerikanın Azərbaycana qarşı çox ciddi səhv bir açıqlamaları və bəyanatları oldu. Yəni burada Azərbaycanla münasibətlərin əvvəlki kimi olmaması ilə bağlı səsləndirilər, fikirlər. Azərbaycan həmin şəxs idi. Bəli, bəli. Azərbaycan rəsmilərinin Amerika'ya səfəri ilə bağlı, yəni qoyulan məhdudiyyət bütün bunlar münasibətləri daha da gərginləşdirmişdi və haqlı olaraq da cənab prezidentin rəhbərliyi ilə Azərbaycan bu məsələlərə çox sərt reaksiya verdi. Əslində Amerika tərəfi yanlış olaraq gözləyirdi ki, Azərbaycan bu ittihamları, bu iddiaları hansısa formada qəbul edəcək. Biz haqlı olaraq heç birini qəbul etmədik. Çünki biz beynəlxalq hüquqa əsasən addımlarımızı atırdıq və sonradan yəni Amerika'dan olan zənglə bağlı bilirsiniz ki, dövlət katibi cənab prezidentlə danışdı və Azərbaycan da öz mövqeyini bildirdi. Burada məsələ mahiyyəti ondan ibarətdir. Bu görüşlər ona görə önəmlidir ki, Azərbaycan öz mövqeyini növbəti dəfə Amerika tərəfinin diqqətinə çatdıracaq. Biz nəzər almalıyıq ki, Ermənistan davamlı olaraq Qərbə və ayrı-ayrı dövlətlərə Azərbaycanla bağlı yanlış və qərəzli məlumatları ötürür. Biz bunu davamlı olaraq onların açıqlamalarında görürük. Əlbəttə bugün Amerika'da, Qərbin bir çox dövlətləri də Ermənistanın yanındadır. Biz bu məsələni bilirik. Amma bizim istəyimiz nədir, nə baş verir və Azərbaycan Amerika'dan nə gözləyir? O məsələlərlə bağlı müzakirələrə ehtiyac var və hesab edirəm ki, bu görüşdən sonra Amerika'da öz siyasətinə yenidən baxmalıdır və Azərbaycan kimi bir tərəfi, müttəfiqi itirməmək barədə ciddi şəkildə düşünməlidir.